Məktəbə getmək üçün 6 kilometr məsafə qət edirlər. Bəli, Şəmkir rayon Tatarlı kəndində 11 illik tam orta məktəb fəaliyyət göstərir, amma kəndin yeni yaşayış massivi adlanan ərazisində yaşayan sakinlərin təhsil ocağının gedişi ciddi problemə çevrilib. Ərazi ilə məktəb arasında məsafənin böyük olması xüsusilə ibtidai sinif şagirdlərinin davamiyyətinə təsir eləyir. Yeni yaşayış massivinin sakinləri çıxılmaz vəziyyətdə qalıb. Aidiyyatı qurum uzaq olan məktəblə şagirdləri necə yaxınlaşdırmağı düşünür. Bu barədə hazırlanan reportaja baxaq. Şəmkir rayon Tatarlı tam orta məktəbi kəndin kənarında yerləşir. Mərkəzdən gediş-gəliş rahat olsa da, kənddən xeyli aralıda yerləşən yeni yaşayış massivinin sakinləri uzaq məsafəni qət etməkdə çətinlik çəkir. 350 nəfər burada yaşayır tam. Hələ təzə tikilənləri demirəm. Bu 350 adamın uşaqları 6 kilometr, bax beləcə körpə-körpə uşaqlardır, bax beləcə 6 kilometr qışı, yağışı, piyada gedir, məktəbə gəlir. Burada məktəb olmalıdır. Məktəbə zulüm çəkirik. Sabah-sabah şaqqada biz uşağı məktəbə aparırıq. Gedir ikinci dərsə çıxırıq. And olsun Allah. Hara bura deyil, məktəb kəndin o başında. Gedəmirik, gələmirik. Bunun qarı da, bunun yağışı da. Bax, o asfaltın dərdini hər sabah aparırıq. Məktəbə qoyuruq, saat 11-ə kimi otururuq. Məktəbdən çıxanda da yedəyimizə salır, gətiririk. Şəmkir rayonunun Tatarlın kəndinin tam orta məktəbi yeni yaşayış massivindən xeyli uzaqda yerləşdiyi üçün gördüyünüz bax bu uzun yolu balaca uşaq gündə bir neçə kilometr piyada qət edərək məktəbə getməli olurlar. Nənəm aparır, orada gözləyir, qayıdıb gətirir. Yorulsa məktəbə gedib gələnə qədər? Hə. Nədən gedirsən bəs məktəbə? Piyada. Bizi dinləyən qurumlardan xahiş edirəm ki, bizə məktəb, birdən dördə kimi məktəb. Qışda da bir gün gedirlər, üç gün qalırlar. Ona görə də bizim uşaqlar savadsız olur. Beysavad olur bizim uşaqlar. Yazığım gəlir, uşaqların gələcəyi var. Sakinlərin bu istəyi reallaşa bilərmi? Sualı Şəmkir rayonu icra hakimiyyətinə ünvanladıq. Bildirildi ki, ərazidə ibtidai məktəbin inşası üçün rəsmi müraciət olunmayıb. Sakinlər müraciət etsə, problem tam araşdırılacaq və adiyyatı üzrə məsələ qaldırılacaq. Mədinə Niknəcət, Saadət Ayazqızı, Rüfət Bayramov, ATV Xəbər.